Putin etrafında bir kara, Karakulov familiyası da çok şey değil bu adamın Türk familiyası da kara, Karakulov Karakulov adlı onun bütün o mm, korumasının yani etrafında değil bu genç insan genç de değil ama yani orta yaşlı böyle insan genç diye gelin ona Karakulov kaçıp Putin Kazakistan'da olan da bir sonra hansı ülkelere giden de bu bütün etrafta olan təşkil edilmiş hemen o e, sonra informasiya ə məsələlərini filanın hamısının başına deyirəm. Kapitan da adam Karakulov qaçıb. Qaçıb janlıq tutub, əvvəl Türkiyəyə qaçıb. Bu da çox sinvəlikdi, simptomatikdi həmdə Karakulov, Karakul, ə Türkiyədən də de, desə hərısı çıxıb, gedib, qaçıb və onun müsahibəsi var. Biz onu burada verə bilmirik, amma müsahibənin məzini mən sizə deyim. O deyir ki, yenə də bizim proqnozlar, yenə də bizim o burdan dediyillərimiz ona görə salaməleykim janrı davam edir. O deyir ki Putinun internetdən xəbəri yoxdur və biz burada deyirdiki onun hərəkətlərinə istinad olunur ki bu adam internetə nifrət edir. Bu fikirləşir ki bəzi bizə axşam bilirsiniz belə nərdə oynayıb belə yaşlı bizim ağsaqqallarımız var. Biz onlara çox sevirik, ağsaqqallarımızsa əlindən öpürük. Hamısı bizim ə, təbii ki can qəlbimizin içində sevgi ilə yanaşdığımız insanlardır amma onların bir çoxunun tərzi hamısı yox, çoxun tərzi var ki, ha hə, bu Amerikanın fikirləşdiyi hamısı internetdir, filandır, bunlar hamısı baş Allahdan bir şeydir, filandır və amma o elə bilər o, o pe pensiyadadır, təqautdur, domino oynayır özücün, nərdə oynayır? Özü bilir. Siyahlıq internetə girər, siyasətə girməz. Dünya bütün ordadır bu gün, internetdədir. Orda da bütün xəbərlər və dünyada nə baş verir? Hamısı da orada. İnformasiya müharibəsindən tutmuş ümmetdə dünyada baş verənlərin, gələcəyin keçmişin hamısı bu internetin içindədir. O maraqlanmaya bilər və adını da qoya bilər ki, Amerikanın icad elədiyi hansısa biz zəhərdir, belə filan, filan şeydir, amma dövlətin rəhbəri <laughs> internetdən xəbər almazam, bunu Karakov deyir. Biz buradan deyirdik, amma biz dediyimiz fərziyyə idi, amma biz hiss edirdik, bu adam onun yanında olan bir şəxsiyyətdir və deyir, artıq dözülməzdi. Yəni buna ancaq yaxın gəlmək üçün hansısa karantindən keçməlisən uzun uzun masalar nə idi? Yabuzadə uzun masalar indi evlədə. Duaniklər hələ çıxır gedir amma özü bunkerdə. Ona bunker bunker ne məşləniyə deyirlər. Yəni çox qalanda belə yerdə insanın təfəkkürü, tə, düşüncə tərzi dəyişilir. O bütün dünyadan təcrid olunduğuna görə elə bilər hər yerdə buna qarşı ə, hansısa bir məklili planlar qurulur. Kimsə ona hardansa ağdaş açmaq istəyir. Orda mikrob gələ bilər. Buna bunker ne məşləy bu bu buncdə yaşayan insanı aslı deyil. Siz də, de, mən də o bunkerdə biraz qalsaq, bizdə o inkişaf edəcək beynimizdə. O düşüncə tərzi. Üstəlik də internet olmayandan sonra, bunkerdə yaşayandan sonra bütün mikroblardan qorxandan sonra sənlə görüşmək istəyənlərə ancaq ıı, karantindən keçməyi məcbur edəndən sonra və sənlə görüşüb hətta informasiyanı sənə verəndə, yəni mə Vladimir Vladimir işdən daşıran, verəndə o sənə xoşva gəlmirsə, osa fikirləşirsən ki, amma mənə qarşı planın qurulanın bir hissəsidir. Bu internetdə xəbər yoxdur, gəlsə baxmır, nə baş verir, o, baxmır da. Açıb bir baxmır orda ki, necə rus əsgərlərini diş çökdürüb, slav ukraynı qışqırdılar. Necə biabr lililər, o dünyanın ikinci ordusu orada nə haldadır, nə rəzil addadır, nə yeməkləri var, nə geyimləri var. O açıb baxmır priqojun necə orda ki, generalitetə söyürlər ona pis məfəndən deyə bilmirəm he, o dibancaq. Priqoqun bir videosu var da, onun əsgərlərindən özünü də sid, pi yox, sidir deyir. Generallara filanlara. O, onu görmür orduda, çünki bu internetdədir hər şey. Bu gün həyat ordadır. Kim harda -e istəyirsə nə baş verirsə onu yazır, qoyur ora və salan. Heç bir xəbərlərin gəlməsi, axşam televiziyada deyəcəklər, deməyəcəklər, montaj edəcəklər filan bu tip bu məsələ. Amma Vladimir Vladimirovichin bu tərəqqidən xəbəri yoxdur. Buna göre de Karakulov açıp ortalığı koyuyor ki büyük göz gözleyir o cemiyeti. O cemiyet elə ki orada neyse deyir neden haber yok. Ve özünün fikirleştiği o tarixi hadiseler özü fikirleştiği.